Milli Məclisin bugün keçirilən iclasında ictimai iştirakçılıq haqqında qanun layihəsi 3-cü oxunuşda qəbul edilib. Layihəni təqdim edən Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının sədri Azay Quliyev bildirib ki, qanunun məqsədi Azərbaycan Respublikası vətəndaşlarının dövlətin idarə olunmasında iştirak etmək hüququnun ictimai iştirakçılıq formasında gerçəkləşdirilməsi üçün təminatlar yaratmaqdır. 4 fəsil 20 maddədən ibarət yeni qanunda ictimai iştirakçılığın təşkilati hüquqi formaları təsbit olunub. Sənəddə göstərilib ki, qanunvericilikdə ictimai iştirakçılığın digər təşkilat hüquqi formalarda müəyyən edilə bilər. 8-ci maddədə maddənin adı dəyişdirilibdir. Əvvəlki adı İctimai Şuranın səlahiyyətləri idi. İndi isə İctimai Şuranın hüquq və vəzifələri kimi gedir. Vəsəb elədik ki, bu hüquq və vəzifələr ayrılmalıdır və onlar haqqında müəyyən müddəalar deməli yenilənməlidir. O baxımdan da biz 8.1.11-i çıxartmışıq. Burada fəaliyyəti barədə əhalini məlumatlandırmaq, illik hesabat hazırlamaq və dərc etdirmək sözü çıxarılıbdır və yeni bənd aşağıdakı kimi verilibdir. Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına, habelə onlara uyğun olaraq qəbul olunmuş normativ hüquqi aktlara riayət etmək. 8.3.2 yeni deməli bənddir. Burada şuranın fəaliyyəti barədə əhalini məlumatlandırmaq. 8.3.3 öz fəaliyyətinə dair illik hesabat hazırlamaq və dərc etdirmək. 8.3.4 müzakirə olunan məsələlərə qərəzsiz yanaşmaq. Daha bir deməli maddə dəyişdirilibdir 8.4. Burada əvvəlki variantda İctimai Şura Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına, habelə onlara uyğun olaraq qəbul olunmuş normativ hüquqi aktlara riayət etməyə, fəaliyyəti barədə əhaliyə müntəzəm sürətdə məlumat verməyə borcludur. Deməli maddəsi tamamilə dəyişilib və yeni variantda verilib. Yeni variantda əsasən İctimai Şuranın üzvü şuranın iclaslarında iştirak etməli və şuranın fəaliyyətinə xələl gətirəcək hərəkətlərə və çıxışlara yol verməməlidir. Deməli, yeni bənd əlavə edilibdir. Üçüncü fəsildə də bir neçə redaktor xarakteri dəyişdi. 14.1.2-də və 14.1.7-də bütün sözlər çıxarılıbdır. Daha sonra 15-ci maddədə İctimai dinləmə və ictimai müzakirənin təşkili ilə bağlı biz həmkarlarımızın rəyini nəzərə alaraq belə sadələşdirmə deməli həyata keçirdik. Belə ki, ictimai dinləmənin və ictimai müzakirənin təşkili ilə bağlı 3-5 nəfərdə ibarət təşkilat komitəsinin yaradılması nəzərə tuturdu. Əvvəlki deməli variantlar və təkliflərin nəzərə alaraq biz ümumiyyətlə təşkilat komitəsinin yaradılması ilə bağlı müddəanı çıxartdıq. Və beləliklə 15.1-i biz aşağıdakı deməli redaksiyada təqdim edirik. İctimai dinləmənin və müzakirənin təşkilatçısı. Yəni, başqa sözlə desək, təşkilat komitəsinin əvvəlcədən sadəcə təşkilatçı deməli ifadəsini biz qanun layihəsinə əlavə etdik. Millət vəkilinin təklif etdiyi bu qanun layihəsi qəbul olunub. Qeyd edək ki, qanun layihəsinin qəbulundan sonra çıxış edən spiker Oqtay Əsədov layihəni çox bəyəndiyini deyib.